Selamun aleyküm aziz değerli müşterilerimiz. Yeni bir günden hamınızı salamlayıram. Bugün xüsusi bir mənzillə yenə qarşınızdayam. İdeal bir mənzillə sizi tanış edəcəm düz metronun çıxışında. Videonun sonuna kimi izləyin. Mənzil haqqında bütün məlumatları almaq istəyirsinizsə, səbirli bir şəkildə mənzilin videosunun sonuna kimi izləyin və kanalımıza abunə olmağı, mənzil haqqında məlumatları da tam dinləməyi unutmayın. Mənzilimiz harada yerləşir? Mənzilimiz düz Həzəaslanov metrosunun düz çıxışında yerləşir. Metronun düz yanıdır. Arasında hesablasan yarım dəqiqə, bir dəqiqə vaxt var, məsafə var. Tam təmiridir. Necə tam təmiri? Vaxtı ilə 7-8 il əvvəl təmir olub. Mənzildə amma çox yaşayış olmayıb. Yəni ev sahibləri Rusiyada qaldığı üçün 2-3 ildir burada yaşayırlar. Çox gözəl, mükəmməl əşyalar var. Qeyd edeyim ki, əşyalarla bir yerdə satılır. Yəni təmiri özləri üçün eləyiblər. Super. Keyfiyyətli təmir olunub, əşyalar da super firmaların əşyalarıdır. Elektronika qarışıq nə görsə beləcə. Zaldan başlayaraq təqdimatını eləyirəm. Zalı bir dənə ümumi çəkeyim, keçim digər otaqlarına. Stil sistemi və s. kombi falan demirəm. Sözsüz ki, belə bir mənzilin kombisi olmalıdır. Xırdalıqlara girməyəcəm yəni. Bura mənzilimizin zalıdır. Ümumi sahəsini soruşursanız 35 kvadrat ən azı buranın ümumi sahəsidir. Ən azı deyirəm. Bəlkə də 40 kvadratdır bu zal. 40 da ola bilər. Deməli, zal 40 kvadrata yaxın. Əşyalar qarışıq, nə görürsə, burada nə görürsə veriləcək. Hələ bir çox yerdə işıq yanmır. Gördüyünüz kimi, baxalı bir dənə çılçıraq qoyulub. Bura mənzilimizin zalıdır. Keçən mənzilimizin digər otaqlarına. Mənzilimiz Həzəaslanov metrosunun düz yaxınlığında yerləşir. Düz yanında daha doğrusu. 18 mərtəbəli binanın 4-cü mərtəbəsindədir. Qanuni 3 otaqdır. 125 kvadrat metrdir. Holu göstərəm sizə. Nə holun gözəlliyinə baxın, aksesuarlarına baxın. Mənzil sahibi çox sevimlidir. Mənzil sahibinin bir mənzildə satışı məndədir, yəni ondan bilirəm. Yəni 7-8 il əvvəl çox adam heç gizli işıq, belə lüstri şəkillər və s. eləməzdi. Yəni gördüyünüz kimi çox əlavələr var mənzildə. Sırf özü üçün eləyib hər şeyi. Gözəl bir mənzildir cidden. Burada mənzilimizin giriş hissəsidir, hol hissəsidir. Mənzildə daxil olduq. Burada belə bir şkaf var, paltar və s. nə istəsəz yığmaq üçün. Deməli proyekt belədir ki, zaldır. Yataq otağı, mətbəx, sanüzel, bir dənə də otaq sağdır. Keçək mənzilimizin valideyn yataq otağına. Otaqların ölçülərinə qətiyyən söz ola bilməz. Yəni, elə olur da üç otağın birinin zalı böyüdür, birinin mətbəxi balacadır. Burada elə söhbət yoxdur. Bütün otaqlarına baxın, hamısının ölçüləri 125 kvadratın haqqını verən ölçülərdir. Bura mənzilimizin valideyn yataq otağıdır. Gözəl otaqlar var. Günəş düşən, günəş görən bir mənzildir. Mənzilimizin yəni işıqlı olub-olmamağına söz yoxdur. Günəş birbaşa düşür, videoda da görünür. Bura mənzilimizin valideyn yataq otağıdır. Ümumi sahəsini qeyd edeyim. 25 kvadrat yaxın buranın ümumi sahəsi olar. Çox gözəl çıraqlar və s. qoyulub. Qanuni 3 otaq 125 kvadrat metr 18 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Həzəaslanov metrosunun düz çıxışında. 18-in 4-ü bir daha qeyd edirəm. 125 kvadrat metr. Qanuni 3 otaq tam əşyalı şəkildə satılır. Bura şkafda onu açmıram. İstili istəmidir. Burada belə bir gözəl saat, aksesuar və s. Bütün xanımların arzusunda olan bir dənə gözəl mətbəxi var cidden. Mətbəxini göstərim sizə. Yəni mətbəxin genişliyi, buradan gözəl bir dənə günəşin düşməyi. Yəni, hamısı ideal vəziyyətdədir. Yəni proyekt əladır həqiqətən. Yəni mətbəxin bir dənə genişliyinə baxın. Zal boydadır demək olar mətbəximiz. Mətbəxin də bir dənə böyük çılçırağı var. Cidden çox gözəl şəkildə əşyalarını alıb, bütün aksesuarlarını alıb. Mənzilim gördüyünüz kimi birbaşa günəş içinə düşür. Məhliyə də baxır, sağ, yəni arxa tərəfə də baxır. Arxa tərəfə demək düz olmaz, yəni tam yel çəkən deyil, yarım yel çəkəndir. Burada mənzilimizin mətbəxidir. Eyvanına da çıxacaq əzizlərimiz. Gözəl bir dənə eyvanı var. Burada şkaflar da yığılıb, gördüyünüz kimi kombidir və s. hamısı içindədir. Böyük bir dənə eyvanı var. Bir daha qeyd edirəm. Həzəaslanov metrosunun düz çıxışında 18 mərtəbəli binanın 4-cü mərtəbəsində 125 kvadrat metr qanuni 3 otaq. Mənzilimizin qiyməti də tam əşyalı 185 min manatdır. Endirim olunacaq sözsüz ki, narahat olmayın. Yəni bəyənsəz, real fikirdə olsanız mənzil sahibi endirim edəcəyini deyib. Təmir işindəki səsə görə üzrü sayın, qonşuda təmir gedir. Bura mənzilimizin sanuzelidir. Sanuzelinin gözəlliyinə baxın, zəhmət olmasa. Çox gözəl sanuzeli var.
tam təmir edib, bütün aksesuarları qoyulub. Qeyd edeyim ki, mənzildə heç bir təmir işinə ehtiyac yoxdur. Adi bir belə aboy atmağı belə yoxdur. Yəni aboyun qaralmağı, atmağı, cızıq, əzik heç nə. Hətta deyim ki, bir çox yerdəki aboyları təzə dəyişdirib. Yəni təzə aboylardır. Rəngindən bilir ki, üstündə qaraltı yoxdur. Keçək mənzilimizin uşaq otağına. Valla bura uşaq otağı deməyə də ayıb olar. Bu boyda uşaq otağı olmur. Yəni 125 kvadrata görə uşaq otağı da çox idealdır. Yəni şirkətdən şirkətə fərqi var. Gördüyünüz kimi otaqların ölçülərinə söz ola bilməz. Mənzil əşyalı satılır. Həzər Aslanov metrosunun düz çıxışındadır. Qanuni 3 otaqdır. 125 kvadrat metrdir. 18 mərtəbəli binanın 4-cü mərtəbəsindədir. Tam əşyalı şəkildə satılır. Sırf özü üçün təmir olunub. 7-8 ildir təmir olunub. Amma 2-3 il yaşayış olub mənzildə. Çünki Rusiyada qalıb ev sahibləri. Mənzilin də qiyməti 185 min manatdır. Burada da belə bir şıqaf var gördüyünüz ki. Mənzil haqqında ciddi fikir olan şəxslər qeyd etdiyim 055-372-0969 nömrəsinə əlaqə saxlaya bilərlər. Bir daha qeyd edirəm. Mənzilimiz Həzər Aslanov metrosunun düz çıxışında yerləşir. İdeal bir mənzildir cidden. Bir dənə də zalı çəkim, heyran edici zalını da çəkim, videonu sonlandırım. Ümumi məlumat da verirəm Həzər Aslanov metrosunun çıxışında. Düz metronun yanındadır. 18 mərtəbəli binanın 4-cü mərtəbəsində 185 min manat tam əşyalı şəkildə satılır, 125 kvadrat metr. Mənzil haqqında ciddi fikir olan şəxslər qeyd etdiyim nömrələrinə əlaqə saxlasınlar. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.